Qəbələ rayonunda son günlər intensiv yağan yağışlar bir sıra çətinliklər yaradıb. Noxur göldə suyun səviyyəsi qalxaraq ətrafda olan İAŞ məntəqəsinin çökəklik ərazilərinə dolub. Mütəxəssislərin sözlərinə görə göldə suyun səviyyəsi 16 milyon kubmetr olmalıdır. Ancaq hazırda suyun səviyyəsi 12-13 milyon kubmetrdir. Hazırda bu səviyyə 12-13 milyon kubmetrdə saxlanılır. Lakin qəfil yağan çox miqdarda yağışlar suyun daşaraq çökək əraziləri dolmasına səbəb olub. Son günlər respublikamızda yağıntının miqdarı çox olması ilə əlaqədar Noxur gölündə suyun səviyyəsi təxminən 40 santim qalxmışdır. Heç bir fəsad olmasa da bəzi yerləri su basmışdır. Ətrafda yaşayış binası yoxdur, heç bir problem yoxdur. Aidiyyət qurumlar lazım olan tədbirləri hamısını görübdür. Fəsadımız yoxdur, hər şey nəzarətimiz altındadır. Aidiyyət qurumların nəzarəti altındadır. Hər kəsin diqqətini, qayğısını hiss eləyirik. Hər şey yolundadır. Ərazidə Fövqəladə Hallar Nazirliyinin Qəbələ Regional İdarəsinin əməkdaşları tərəfindən gölün səviyyəsinin normallaşdırılması və faunasına zərər dəyməməsi üçün profilaktiki tədbirlər aparılır. Ərazidə yaxın yerlərdə yaşayış məntəqəsi yoxdur. Buna baxmayaraq aidiyyəti qurumlar tərəfindən profilaktiki tədbirlər aparılır. Saatda 250 kubmetr suyun göldən zərərsiz şəkildə azaldılması həyata keçirilir. Xanım Mircəfərli, Rəhmən Həkimzadə, Dünya TV.